Prezident Ilham Əliyev Əfqanistan İslam Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Amanullah Ceyhunun etimatnaməsini qəbul edib. Zəətə aliləri cənab prezident siz salamlayıram. Əvvəlcə bu gün vaxt ayırıp məni qəbul etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Bu gün bura da olmaq və prezident Əşrəfqəriniz hamlarını çatdırmaq mənim üçün şərəfdir. O sizə böyük ehtiramını ifadə edir. Möhkəm can sağlığı Azərbaycan xalqına isə firavanlı qarz edir. Zatəlləri cənab prezident, prezident Əşrəfqəni tərəfindən imzalanmış və mənim Əfqanistanın qardaş Azərbaycanına gözəl ölkənizə səfir təyin olunmağım haqqında etimadnaməmi, hə ha, belə sələfimin geri çağırılmasına dair məktubu sizə təqdim etməkdən şərəf duyuram. Cənab səfir xoş gəlmisiniz. Sizi görməyə çox şadam. Xahiş edirəm mənim də salamlarımı və ən xoş arzularımı cənab prezidentə və qardaş Əfqan xalqına çatdirasınız. Biz dostluq və tərəfdaşlığımızı yüksək qiymətləndiririk. Deyə bilərəm ki, ölkələrimiz arasında münasibətlərin sürətli inkişafı, dialoqumuzun intensivləşdirilməsinə dair hər iki tərəfin güclü niyyətini nümayiş etdirir. intensify our dialogue. Siz sizin mənim prezident Qan ilə görüşlərim haqqında məlumatınız var. Biz onunla Azərbaycan da xarici ölkələrdə müxtəlif beynəlxalq tədbirlər çərçivəsində dəfələrlə görüşmüşük. Always we find time to see each other when we are at some international meeting. İstənilən beynəlxalq tədbirdə biz hər zaman görüşmək üçün vaxt tapırıq. Onda deyim ki, bizim görüşlərimiz həmişə çox məhsuldar olur. Biz münasibətlərimizdə ciddi tərəqqiyə nail olmuşuq. Birgə səylərimiz nəticəsində regionda tamamilə yeni vəziyyət yaranmışdır. Bizim siyasi əlaqələrimiz heç vaxt olmadığı qədər güclüdür. Biz iqtisadi əməkdaşlıq və sərmayə layihələrinə dair çoxsaylı məsələləri müzakirə edirik. Bildiyiniz kimi biz bununla bağlı artıq müəyyən ideyalar ortaya qoymuşuq. Biz dövlət sektoru ilə bağlı birgə işlər görmüşük və mən şadam ki, asan xidmət modeli artıq Əfqanistanda tətbiq edilir. Bu, prezident Əşrafqaninin Əfqanistanın modernləşdirilməsi, əhaliyə müasir xidmətlərin göstərilməsi ilə bağlı baxışının təzahürüdür və belə bir mühüm inkişafda rol oynamamız bizi fərəhləndirir. Bununla yanaşı əməkdaşlığımızın daha bir vacib elementi təhlükəsizlik məsələləridir. Bildiyiniz kimi Azərbaycan artıq 20-yıl ilə yaxındır ki, Əfqanıstanda sülh məramlı əməliyyatlarda iştirak edir. Biz bütün bu illər ərzində ölkənizdə təhlükəsinin qorunmasına sadiqliyimizi nümayiş etdirmişik. Bildiyiniz kimi biz müəyyən müddət əvvəl hərbi qüvvələrimizin sayını artırmaqla ölkənizdə təhlükəsizlik məsələsinə olan münasibətimizi, ölkənizdə təhlükəsizliklə bağlı siyasətimizi nümayiş etdiririk. Çünki təhlükəsizlik və sabitlik olmadan gələcək qurmaq çox çətindir. Biz bunları yaxşı bilirik. 1990-ci illərin əvvəllərində biz də buna bənzər vəziyyətlə üzləşmişdik. Azərbaycanda pərakəndəlik hərçəmsəlik hökm sürürdü. Siyasi, iqtisadi və hərbi böhran mövcud idi ki, bunlar ərazimizin bir hissəsinin itirilməsi ilə nəticələndi. We also enjoy now the new development in regional transportation. Beləliklə prezidentin rəhbərliyi ilə hökumətimizin səyləri artıq bəhrəsini verir və biz modernləşdirilmə proqramımıza iştirak etməkdən hər zaman məmnunuq. Hazırda regional nəqliyyat məsələlərində də irəliləyişlər var. Şadıq ki, artıq Azərbaycan vasitəsilə Əfqanıstandan beynəlxalq bazarlara müəyyən yüklər nəql edilir. Biz məmnuniyyətlə öz nəqliyyat imkanlarımızı təqdim edirik. Bildiyiniz kimi, nəqliyyat sahəsi hər zaman mənim, sizin prezidentinizlə görüşlərimin gündəliyindədir və biz burada yaxşı irəlləşmələr görürük. Regional geosiyasi vəziyyətdə dəyişiklikləri nəzərə alsaq, əlbəttə ki, əməkdaşlıq üçün yeni imkanlar yaranacaqdır. Fürsətdən istifadə edərək Ermənistan-Azərbaycan münaqişəsinin həllində bizim ədalətli mübarizəmizi dəstəklədiyinə görə qardaş Əfqanistan'a təşəkkürümü bildirmək istəyirəm. Əfqanistan Azərbaycanın ərazi bütövlüyü məsələsində hər zaman açıq mövqe nümayiş etdirib. Bizi hər zaman dəstəkləyib və prezident, xarici işlər naziri və digər yüksək rütbəli məmurlar sayəsində bu məsələni vurğulayıb ki, Azərbaycanın ərazi bütövlüyü bərpa edilməlidir və həqiqət bizim tərəfimizdədir. Atalarbağanə qarşı açıq şəkildə dəstək göstərdilər və biz buna görə çox minnətdarıq. Və siz bilirsiniz, Azərbaycan xalqı bunu bilir. Eyni zamanda biz bu dəstəyi müharibə zamanı hiss etdik. Əfqanıstan Azərbaycanı ictimai şəkildə dəstək verən ilk ölkələrdən oldu. Biz buna görə minnətdarıq. Bütün Azərbaycan xalqı bunu bilir və yüksək qiymətləndirir. Biz bunu qardaşlıq rəmzi və eyni zamanda beynəlxalq hüquqa hörmətin əlaməti hesab edirik. Çünki tarixi həqiqət və tarixi ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Dağlıq Qarabağ Azərbaycanın tərkib hissəsidir və beynəlxalq ictimaiyyət tərəfindən də belə tanınır. And the restoration of territorial integrity, the victory of Ərazi bütövlüyümüzün bərpası və vətən müharibəsində qələbəmiz əlbəttə dövlətimizin gücü, Azərbaycan xalqının iradəsini və sözümüzlə əməlimizin bir olduğunu nümayiş etdirdi. Beləliklə müharibənin başa çatdırılması və işğal edilmiş ərazilərimizin azad olunması ilə bağlı Azərbaycan xalqı qarşısında verilən vədlər və götürülmüş öhdəliklər yerinə yetirilmişdir. Hazırda biz Azərbaycanın inkişafının yeni mərhələsinin astanasındayıq. all historical monuments. Ərazilərimizin bərpası və yenidən qurulması mərhələsindəyik. İşğal edilmiş ərazilərin dağıdılması ilə bağlı videomateriallar təqdim edilib. Bizim bütün şəhər və kəndlərimiz viran edilib. Tarix abidələrimiz dağıdılıb, mədəni abidələrimiz yerlə yiehsan olub. Məscidlərimiz ya dağıdılıb ya da onlar heyvan saxlanılması üçün istifadə edilib. Bununla onlar təkcə azərbaycanlıların deyil, Bütün dünya müsəlmanlarının hislərini təqdir ediblər. Həmin şəkillər və video materialları görən dünya müsəlmanları bir daha anlayır ki, uzun illər ərzində biz hansı bəla ilə üzləşdik və ərazilərimizi, torpaqlarımızı azad edərək tarixi köklərimizə qayıtmaqla biz nəyə nail olmuşuq. Bildiyiniz kimi, bəzi hallarda Ermənistan müsəlman ölkələri ilə əlaqələr yaratmaq və ya münasibətləri möhkəmləndirmək cəhdləridir. Lakin əminəm ki, həmin videoları görən dünya müsəlmanları öz hökumətlərinə güclü mesaj verəcəklər ki, məscidləri dağıdan, orada donuz saxlayan və İslamofobiyanı təşviq edən ölkə ilə hər hansı təmaslardan çəkinsin. <Sessizlik> Burda siyasi yaxud digər maraqlar ola bilər. Ancaq hesab edirəm ki, bütün dünya müsəlmanları səslərini birləşdirməli, təcavüzkərə güclü bir mesaj göndərməlidir ki, onların etdikləri qəbul olunmazdı və müsəlmanlar tərəfindən unudulmayacaqdı. Burda bir daha qardaş Əfqan xalqına hər zaman danışıqlar və işğal dövründə, müharibə zamanı və müharibədən sonra qələbəmizi qeyd etdiyimiz vaxtda yanımızda olduğuna, bizi dəstəklədiyinə görə minnətdarlığımı ifadə etmək istəyirəm. Bir daha xoş gəlmisiniz. Azərbaycanda yaxşı vaxt keçirməyinizi arzulayıram. Əminəm ki, burada özünüzü vətəninizdə kimi hiss edəcəksiniz. Once again welcome. We wish you a stay. I'm sure you will feel yourself at home here. Thank you, Aliyevna President. Zat aliləri cənab prezident, əvvəlcə mən sizə minnətdarlığımı bildirmək istəyirəm. Əfqanistanın Azərbaycanın səfiri kimi fəaliyyət göstərmək mənim üçün böyük şərəfdir. Mən çox xoşbəxtəm ki, Azərbaycana çox özəl bir vaxtda gəlmişəm. Mən Azərbaycana müharibə başa çatandan sonra, Noyabrın 13-də gəlmişəm. Yəni qələbədən 3 gün sonra. Erməni işğalı bitdikdən, Azərbaycan xalqı öz torpağına qovuşduqdan sonra gəlmişəm. Bu mənim üçün böyük xoşbəxtlikdir. Çünki Azərbaycan çox önəmli bir tarix yaşayır. Zəətailəri cənab prezident, bir daha qeyd edirəm ki, Azərbaycana olmaq mənim üçün şərəfdir. Əminik ki, sizin rəhbərliyiniz və ali başkomandanlığınızla Azərbaycan böyük uğurlara nail olmuş və özünün coğrafi yerləşməsi regional bağlıq baxımından vacib ölkəyə çevrilmişdir. Zəətailiniz regional bağlıqla bağlı prezident Əşrəf qəminin baxışına dəstək verib. Azərbaycana gəliş mənəfəsində prezident mənə təlimat vermişdir ki, onun salamlarını sizə çatdırım. Sizə möhkəm can sağlığı, Azərbaycan xalqına isə sülh və əmin amanlıq arzu edim. Həmçinin prezidentimiz Azərbaycanın rəhbərliyinizlə əldə etdiyi uğurlar münasibətilə sizi təbrik etməyimi tapşırır. Zəətəliləri, siz də qeyd etdiyiniz kimi Azərbaycan və Əfqanıstan münasibətləri uzun tarixə malikdir.